Hər vaxtınız xeyir olsun. Klana qoşulan hər kəs salamlayıram. Bu gün mən sizlər üçün deməli 2023-cü il test toplusundan Azərbaycan dil fənnini üzrə sözün fonetik xüsəsləri bölməsindəki testlərin izahını verəcəm. Birərlə başlayaq. Amma testin izahına keçid etməzdən öncə xatırlayaq, fonetik təhlil necə aparılır? Fonetik təhlil aparanda nələrə diqqət yetirməliyik? nələri yazılışa görə müəyyən edirik, nələri tələffüsə görə. Demək, fonetik təhlil apararkən birinci sözü düzgün tələffüz etməliyik. Əgər sözü düzgün tələffüz etmiriksə, biz doğru cavab tapa bilmərik. İkinci məqam, fonetik təhlil apararkən vurğunu tapanda, ahəng qanunu, bir də hecanı sözün yazılışına baxırıq, amma sait və samitlərin xüsusiyyətlərini tələffüsə görə müəyyən edirik. Birərliklə baxırıq. Birinci suala baxaq deyir ki, marif sözünü fonetik xüsusiyyətlərlə bağlı səhifədə. E, Bilirik ki, eyni cisli qoşa saitli sözlərin tərəfində bu qoşa saitlərdən biri düşür, digəri uzanır. Yəni marif sözündə 2A yanaşıdılsa, A saitidir. Demək ki, biri düşər, biri uzanır. Baxaq, deyir ahəng qanunu qanunu pozulmuşdur. Bizdən səhifə istəyir. Bəli, A qalın, İ incə. Deməli pozulub. Ahəng qanunu tabanda yazılışa baxırıq. 5 səs, 6 hərf var. Aha, burada düzdür. E, niyə beşsəs? Çünki saitin biri düşdü axı, ona görə. Üçecalı sözdür. Hecanı tapanda yazılışa baxırıq. Biz maarif sözündə üç sait görürük. Təbii ki, o üçecalıdır. E, vurğu son hecadadır. Bəli, maarif. Vurğu zana saitin üzərinə düşmür. İstisnaları nəzərə almasaq. Təbii ki, maarif, düzdürmü? Maarif şöbəsi demirik ki, maarif şöbəsi. Demək ki, e, vurğu sondadır. E 2 cingiltili bir qar samit var. Tələffüzə baxaq. Demək, m və r burada cingiltilidir, f qar samitdir. Bu da doğru cavab oldu. Tələffüzlə yazışı fərqləmir, necə fərqləmir? Saitin biri düşür axı. Biz başa düşürük. Biz deyə bilmərik ki, burada iki fərqli məqam var. Yəni uzanma fərq yaratmır. Amma fakt saitin biri düşür. Demək ki, yazılışla deyiş arasında fərq var. O zaman 1-ci sualda cavabımız olar E variantı. İkinci suala baxaq. Dondurma sözünün səs tərkibi ilə bağlı səfi müəyyən elə. Dondurma vurğuya görə mənası dəyişən sözdür. Bir var deyirəm ki, anam dondurma aldı. Burada isimdir və vurğu ma ma şəkilçisinin üzərinə düşür. Bir də var ki, əti dondurma. Feil kimi də işlədəndə vurğu məhəddən əvvələ düşür. Yəni vurğuya görə mənası dəyişən sözdür. Beş cingiltili samit var. Dondurma necə tərəfs olunur? Olduğu kimi dondurma. Demək, beş cingiltili samit var. Bəli, q samiti, n samiti, bir də d samiti, r, bir də m samiti. Bunlar cingiltili samitlərdir, düzdür? 8 səs 8 hərfdən ibarətdir. Təbii ki, səs artımı yoxdur, səs düşməsi yoxdur. Təbii ki, neçə səs varsa, o qədər də hərf var. Bu da doğrudur. Vurğusu yerini dəyişsə də tələffüzü fərqlənmir. Necə fərqlənmir? vurğunun yeri dəyişəndə tələffüz fərqlənir. Yəni tələffüz fərqlənir deyəndə biz demirik ki, burada ə, belə deyək də, yazılış və deyilşazında fərqli məqamlar var, deyək ki, nə bilim 2 fərq var, 3 fərq var, bunu demir. Amma fakt əti dondurma deyəndə bu formada tələffüz edirik. Yəni vurğu əti dondurma uya düşür deyə başqa cür tələffüz olunur. Amma anam dondurma aldı deyəndə başqa cür tələffüz edilir. Yəni vurğu sona düşürsə də müəyyən qədər tələffüzdə fərq yarandırır. Amma burada da deyir ki, fərqlənmir. Demək ki, ə, cavabımız olur D variantı. Yenə deyirəm, bu biraz çaşdırıcı cavabdır. Bax bu vurğunun yeri dəyişsə tələffüz fərqlənmir. Məsəl üçün ə, belə deyək də, dondurma. Biz bunu tələffüzün yazsıq ilə tələffüzdə də dondurma. Sadəcə vurğuya görə mənası dəyişən sözlərdə Demirçi deyilişlə yazılış arasında neçə fərqli məqam var? Yoxdur fərqli məqam, sadəcə tələffüz biraz fərqlənir. Necə ki nərə, dava, əyan bəzən sözlərində uzamlığa görə mənası dəyişir. Niyə biz olaraq omonim demirik? Nərə, dava, sonra nə bilim əyan. E, nə olsun ki, vurğu sona düşür. E, Axı omonimlərdə vurğu eyni yerə düşməlidir. Bəs niyə onlar fərqli e, məna bildirdiyi halda omonim deyə? Çünki tələffüz fərqlənir. Birində uzadıran, birində uzatmır. Ona görə. Bax bu da onun kimi. Birə deməli cavabımız oldu C variantı bizdən səhv istəyir. D də deyir ki, ahid qanunu pozulmamışdı. Düz deyir. Edə deyir ki, həm açıq, həm də qapalı dodaqlanan sait var. Deməli, açıq dodaqlanan saitimiz odu, qapalı da udu. Demək ki, bu da doğru cavab oldu. Belə davam edək. Mhm. İndi 3-cü suala baxaq. Deyir ki, marş sözünün fonetik xüsusətlərlə bağlı səfi müəyyən elə. Baxaq, tələffüzdə yenə də eynicisi qoşa səslə sözdür. Təbii ki, burada a-nın biri düşür, biri uzanır tələffüzdə. Ş səminin cingiltiri qarşılığı deməli j-dir. Bəli, deməli ş j, j ş düzdür, da. Sonra m səminin qarşılığı yoxdur. Bildik ki, qarşılıqlı mənbə samitimiz var: l, m, n, r də hı sabitdir. Təbii ki, bu da düzdür. Səs və hərf tərkibi sabittir. Sabit nə deməkdir? Yəni dəyiş dəyişmir. E, necə dəyişmir? Necə sabittir? Axı A-nın biri düşüb, düzdürmü? Yəni səs azalıb, bax burda səs düşməsi hadisəsi müşahidə olunur. Ona görə də e, səs və hərf tərkibi sabittir. E, səf gəldi. Sabit deyil. Səsindən biri e, düşüb. Ona görə də cavabımız səf cavabımız olur. Burda C variantı. Dedə deyir ki, tərkibindəki saitin biri tərəf səmanı düşür, düz yerdə A-nın biri düşür. Uzun tərəfsondan sait səsi var. Bəli, A-nın biri düşür, digəri uzanır. 4-ə baxaq. Hətta sözün fonetik təhlilə bağlı bizdən səhifə istəyir. Nəcis tərəfsə olunur? Qoşa t olanda ikinci tı d olur. Hat da kim tərəfsə olunur? Deyir, iki açıq dodaqlanmayan sait var. E, deməli, ə və a saitləri tələffüsə baxırıq. Bəli, ikisi də açıqdır, ikisi də dodaqlanmayandır. Sonra t samitinin biri d kim tərəfə çevrilir? Düz deyir. Qoşa t-lardan ikincisini biz d-ə dəyi ədik tərəfsdə. Və samitlərin hərici çardı. Xeyr. Tərəfsə baxırıq axı aid samit çöpəti olanda. H çar, t çar, amma biz ikinci t-nı d-ə dəyi əmişik. D isə cingiltiri samitdir. Demək ki, səhv cavabımız C variantıdır. Deməli, h-nin qarşılığı yoxdur, cingiltiri qarşılığı yoxdur. Düz deyir. Ahid qanunu pozulmuşdur. Düz deyir. Çünki birinci bir qanun 5-ci suala baxırıq. Nəvazişlə necə tələffüz olunur? Nəvazişn. Vaq auzanır, adan sonra tərəfsə qoşa nöqtə. L-ni nə elədik? Nəvazişn. L-ni nə elədik? Özümüzdən də bir dənə n nə artırdıq. Nəvazişn kimi tələffüz olunur. Söz eyni samitlə başlayıb, eyni samitlə bitir. Tələffüzə baxırıq. Bəli, m səmi ilə başlayır, axı sonuna bir dənə özümüzdən nə artırdıq? nəvazişlən. Düzdürmü? Demək ki, n ilə başlayıb, n ilə bitir. Bəli, eyni səmlə başlayıb, eyni səmlə bitir. Düzdür. İkinci hecanın səsi uzun tərəfli olmur. Hecələrə bölürük. nə, va, ziş, lə. Aha, və tələffüzdə bax həmin o nəvazişdə gördünüzmü? İkinci hecamız, o ikinci hecamızdakı A səsi uzanır. Bu da düzdür. Kər qarşılığı olmayan cingiltili samit vardı. Qarşılığı olmayan cingiltili samit. Burada N, 3 dənə N. Yəni nəvaziş-lən deyil isə 3 dənənin hərəkət qarşılığı yoxdur. Sonra deyir ki, əm, vurğu sözün son hecasındadır. Baxaq. Baxın, nəvazişlə Tapanda nəvaziş, vurğu tapanda yazışağaq. Nəvazişlə vurğu sonra düşə bilməz. Ona görə ki, burada lə zərf düzəldən şəkilçidir. Dörd dənə zərf düzəldən şəkilçi vurğu qəbul etmir. Hansıdır? La, lə, ca, cə, casına, bir də ən şəkilçisi. Bunlar vurğu qəbul etmir. Bəs nəvaziş sözündəki lənin zərf düzəldən şəkilçi olduğunu necə müəyyən edirik? Çünki lə adında ilə qoşmasının qısaldılmış forması da var və yaq bağlayıcı var əgər mücərrəd ismə artırlıqdırsa lə şəkilçisi. Lə. Demək ki, bu zərf düzəldəndir. Nəvaziş gözlə görmürük, toxuna bilmirik, mücərrətdir. Deməli, burada nə zərf düzəldən neksi şəkilçisidir və zərf düzəldəndən lə şəkilçi vurğu qəbul etmir. Yəni nəvazişlə deyə bilmərik axı. Nəvazişlə iyə düşür vurğu. Ona görə də vurğu sonda deyil. Təbii ki, səhv cavabımız burada olar, D variantı. Sualı Bütün hecalar samitlə başlər, nə, va, ziş, lə. Bəli, bütün hecalarımız samitlə başlayır. Məzəmmət sözünün fəaliyyət xüsusətlərlə bağlı səhifə istəyir bizdən 6-cı sualda. Məzəmmət danlaq deməkdir. Tənə danlaq məzəmmət sinonim sözlərdir. Məzəmmət sözündə qoşamamalar olduğu kimi tələffüz olunur. Qoşa m ilə yazılan sözlərin bəzilərində tələffüzdə 1 m olur, amma bəzilərində olduğu kimi də qalır. Məzəmmət sözündə qoşamamı olduğu kimi qalır vurğu sözün üzərindədir. Yadınızda qalsın. Hansı sözün sonunda at ət varsa, bax məzəmmətdə ət. Və salam. Demək vurğu həmin at ətin üstündədir. Deməli məzəmmətdə vurğu sona düşür. Sonra incə səitlərin ahəngi gözlənir. Bəli, hamısı incə səitlərdir. Qoşa samitli sözdür. Bəli, qoşa məsamitlər var. Yaşı tələffüz fərqlənir. Bəyəq dedik, məzəmmət sözü necə yazılırsa, eləcə də deyilir. Bəli. Demək ki, fərqlənmir. O zaman səhv cavabımız olar D variantı. 7-ci suala baxaq. Anlamaq sözünün fonetik təhlilə bağlı bizdən e, səfi istəyir. Baxaq görək, e, demək, necə tələffüz olunur anlamaq? Anlamaq. L-ni nə elədik? qnıx. A açıq dodaqla mənasaitdir, bəli. Səs və hərflərin sayı bərabərdir. Bəli. N olsun ki biz l-ni nə eləmişik? qnıx eləmişik. Fakt nə səs düşməsi var, nə səs artımı var? Demək ki, səs və hərflərin sayı bərabərdir. Söz ahəng qanununa tabedir, hamsi qalın saitlərdədir, əlbəttə tabedir. Sözdə fərqli tələffüz olan iki samit var. Bəli, biri l, biz onu n elədik, biri də q, biz onu x elədik. Vurğu sözün ikinci əzasında dır. Xeyr. Yadınıza qalsın, əgər fel təsdiqlidirsə və həmin felin sonunda maqməq məsə şəkilçisi varsa, əgər təsdiqlidirsə, bu zaman vurğu maqməqə düşür. Yəni buna görə də anlamaq sözündə vurğu maq məktəldir. Yəni son hecadadır. İkinci hecada yox, son hecadadır. Demək ki 7-də səhv cavabımız oldu. 7-ci sualda E variantı. 8-ə baxaq. Ə, biologiya sözünü fonetik təhlilə bağlı səhifə istəyir. Biologiya yazılır. Necə tələffüz olunur? Biologiya, biologiya. Yəni ortaya o aya keçir. Deyək ki, gec İngilterədə qal qarışıq K. Xeyr ə g dilində də onun qarşılığı k samitidir. Yəni k qar q-nun qarşılığıdır. Demək ki, səhv cavabımız elə a variantıdır. 9-cu sual. Səs və hərf tərkibinə görə fərqlənən sözü müəyyən edək. Demək, ənənəvi fərqlənmir, müzakirə fərqlənmir, nisgil məşğul fərqlənmir, amma kəşfiyyatçı sözündə deməli kəşbiyətçi f v olur, bir də qoşa yollardan biri düşür. Fərqləndi. Ona görə də cavabımız oldu D variantı. 10-cu suala baxaq. Deməli, hazırkıdakı sözlər hərflə səs tərkibinə görə fərqlənir. Baxaq. Deməli, ə, uzaq sözü qx olur. Novruzgülü olduğu kimi tələffüz olunur. Əvvəl odan sonra bu gələndə bu düşürdü. İndi elə şey yoxdur. Ona görə Novruzgülü olduğu kimi tələffüz olunur. Demək bizə nə istəyir? Hərf və səs tərkibinə görə fərqlənsin. Sonra ə, xəstə sözü td olur, epopeya epapeyə kimi tələffüz olunur. E, gigabayt, vətəndaş, felyeton, akrobat, e, felyeton fərqlənmədi, vətəndaş fərqlənmədi. E, burada baxın, testin özündə cavab açıb, amma məmnun ola bilmirəm. Mən hesab edirəm ki, burada cavab c olmasımalı idi. E, çünki ağır təbiyyətdə də fərq var, ortaya giyir. Elimlidə də fərq var, elm sözündə i girir. Məncə hərfin səz tərkibinə görə fərqlənən burada cavab C variantı olmalıdı. Bax mərakatə testin özündə cavab A variantıdır. Belə yəni dediyim kimi o sualda mən düşünürəm ki, cavab C idi. Yəqin ki, digər müəllimlər də məndə razılaşarlar. 11-ci sual həmişə testin arxasında cavab açıq var. 11-ci suala baxaq. Sözlərin birində səslərin sayı hərflərin sayından çoxdur. Səslərin sayı çoxsa, deməli səs artı muhadisəsi baş verir. Baxaq. Müəllim təzə qaydaya görə artıq olduğu kimi tələffüz olunur. Sərbəst olduğu kimi tələffüz olunur. Özündən sonra samit gəlsəydi t düşərdi təbii ki. Sonra dostluq. Bax, sonu s, t, f, t, ş, t, x ilə bitən sözlərdən sonra samit gələndə t düşür, sait gələndə t düşmür. İndi dost s t l sabit gəlir də, onda t düşür. Sonra həyat fərqlənmir, ailə yazılır. Ailə a uzanır, o ortaya girir. Bizdən səs artım istəyir. Səslərin sayı hərflərin sayından çox olsun deyir. Ona görə də burada deməli cavabımız olacaq E variantı, çünki y samiti gedir və beləcə səs artır. 12. Sözlərdən hansında hərflərin sayı səslərin sayından bir vahid azdır? Yəni səs Ə, artımı var. Çünki hərfdə sadə səslərin sayından azdırsa, deməli burada səs artımı var. Qayalıq nəsə sərtim var, nə səs düşməsi, sadəcə səs dəyişməsi var. Dalğa olduğu kimi, memar olduğu kimi, müalicə olduğu kimi, əvvəl müalicə idi, amma indi olduğu kimidir, müəllim idi, müalicədir, müalicə isəadətdir, müavindir və sairə bunlar tələffüz olunur. Amma müxtəlif cisli qoşa samitli sözlərdə bunların tələffüsündə bu iki samitin arasında qapalı sait gəlir. Deməli elm sözü müxtəlif cisli qoşa samitli sözdür. Burada l və m samitin arasında tələffüsdə qapalı sait gəlir. Onda elimsiz sözlər e limsiz deyilir. L ilə m-ın arasına i girdiyinə görə burada səs artımı baş verdi və beləcə səslərin sayı hərflərin sayından çox oldu. Bəyəqüdad tam tərsid isək hərflərin sayı səslərin sayından 1 vahid az oldu. Demək ki 12-ci sualda cavabımız olar hansı? D variantı. 13-ə baxaq. Sözlərinə birində səslərin sayı hərflərin sayından azdır. Yenə n tipdə sualdır də e, müstəqillik, e, yəni səs dəyişimi var, nə səs artımı var, nə səs düşümü. Minnət necə yazılır elə də deyilir. Addım onu kimi. Suverenlik tələffüzdə fərqlənir, amma e, səs artımı, səs düşümü yoxdur. Sərbəslik sonu t f t ş t h ilə bitən sözlərdə samit artıranda bu zaman t düşür. Demək ki, tələffüzdə t düşdü və bu zaman səslərin sayı, hərflərin sayımdan azaldı. E, deməli, ə yox, 12-nin ən e tipdə sual deyil. 12-də deyir ki, hərflərin sayı səslərin sayından az olsun. Burada da deyir ki, səslərin sayı hərflərin sayından az olsun. Demək ki, 13-cü sualda cavabımız olur D variantı, çünki t düşdü. Davam edək. 14-cü suala baxaq. Deməli, hansı sözdə səs hərflərin sayına bərabərdir? bətcis paq yenə o bayaqki qayda x t t orada samit gəltdiyə özündən sonra t düşür. Bədi n-in biri düşür, n-ci qoşa səti sözlər tələffüsündə. BA e, bir biabr yəcir otya bəşəriyyətdə qoşa y-nın biri düşür. E, qoşa y olan sözlərdə əgər onu kök və şəkilçi ayırabilirsənsə bax bəşərdən bəşəriyyət. Demək ki, tələffüzdə mütləq o y-nın biri düşməlidir. Amma bərayət, kirayət, şucayət, itayət, riayət, aktual, memuar bu tip sözlərdə nəməyə sözlər ver ki, yəni belə əzbər bilsək daha yaxşı olar. Bu zaman deyilişlə yazış fərqləmir. Bərayət sözündə a uzanır, amma uzanma deyilişlə yazılarsa fərq yaradır. Və nə bə, bərayət, kirayət, itayət, nə bilim şucayət, yəni bunlarda tələffüzdə e görmür ortaya. Bunların yazışda deyiş fərqlənmir eləcə də riayət. Amma riayətin yazılışında tərəfsində də zaten y var. Yəni yenə də orada da heç bir fərq yoxdur. Sadə bərayət, qirayət, itayətdə heç ümiyyətlə y yoxdur yazılışda da. Amma riayətdə y var. Demək, burada 14-də dəyişi və yazışı fərqlənməyən cavab variantıdır. Və yəni hərflərlə səslərin sayı bərabər. 15. Sözlərdən birində səs hərflərin sayı bərabərdir. Ə, səlahiyyət ə, qoşa yalardan biri düşür, nailiyyət yenə də nəqliyyat ə, yanın biri düşür, xasiyyətdə də yanın biri düşür, amma ə, niyyət ümumiyyətlə ə, qoşa yığdı, qoşanmıdı, qoşasıdı, bunlar bizi biraz çaşdırır. Bəzi sözlər məsələn qoşası ilə yazılır, elə qoşası ilə də deyil. Tutaq ki, kassa. Amma bəzi sözlər qoşası ilə yazılır, birsi ilə deyil. Məsələn, rejissor, ssenari. Yazılışda ikisi tələffüzdə birsə. Qoşa y ilə olan sözlərdə də elədir. Bəziləri olduğu kimi qalır, bəzilərimdə y-nın biri düşür. Adətən kök və şəkilçi ayrə bilirsənsə, onda qoşa y varsa y-nın biri tələffüzdə düşər. Yəni iyat iyə şəklində y-nın biri düşər. Amma bəz sözlər də var ki, elə y ilə yazılır, elə y ilə də deyilir. Bunların da içində çaşdırıcı hədiyyə, niyyət, bir də təyyarə. Yəni bunlar yada saxlayaq ki, hədiyyə, niyyət, təyyarə sözləri elə qoşa y ilə yazılır, qoşa y ilə də deyilir ə adətən testlərdə verirlər bu xoş niyyətli sözünü. Hə, deyir ki, çaşdırmaq üçün deyir ki, tərəfçində iki fərqi var. Şagirdin də çoxu onudur və götürür ki, xoş niyyətli l-nı deyilədim, y-nı da biri düşdü. Xeyr. Niyyət sözündə qoşa y dar olduğunu kimi qalır. Bunu həmişə yadda saxlayaq. Demək ki, 15-ci sualda cavabımız olar E variantı. Sonra 16. Səslərin sahiblərinin sayıdan çoxdur. Demək ki, burada səs artımı var. Baxaq hövsələb olduğu kimi, hökmən olduğu kimi, hökumət olduğu kimi. Sonra hörmətli, hörmətli, amma səs artımı, səs düşümü yoxdur. Deməli, hökümlü, hökümlü, höküm, ən düzdür, müxtəlif sizlə qoşa samitli sözdür. Tələffüzündə qapalı sait gəlir. Deməli, burada iki namın arasında ü gəlir. Olar hökümlü. Onda cavabımız olar D variantı, çünki burada səs artımı müşahidə olunmur. 17. Sözlərdən birində səslərin sayı hərflərin sayından çoxdur. Baxaq. Hökmdar. Yenə də mütləq səsi qoşasaq belə sözdə hökm sözü tərəfsdə qapalı saitdir. Deməli hökmdar yazılarsa hökmdar deyil və bu zaman üç saiti artırdığımıza görə səslərin sayı hərflərin sayından çox oldu. Orda e variantda dostluqda isə t düşür. Çünki özündən sonra samit gəlir. O s t ş t f t məsələsi. Demək ki, 17 cavabımız oldu ə variantı hökmdar yigirdi. 18. Sözlərdən birində səslərin sayı hərflərin sayına bərabərdir. Baxaq. Bərabərdir deyir 18-də. Faciya yigirdi, təbiyyətdə yigirdi, ədəbiyyatda yının biri düşdü, bədii də i düşdü. Növbəli sözü olduğu kimi qaldı. Yəni artıq ödən sonra v gələndə, ondan sonra v gələndə v düşmüş. Nə də o ö orada uzanmır. Davə düşməyəndən sonra o ö hara uzalsın. Ona görə də növbəli sözü burda səslərin sayı hərflərin sayına bərabərdir söz növbəli sözündə. 19-a baxaq. Hansı sözlərdə səslər hərflərin sayından 1 vahid azdır? Demək ki, səs düşməsi var. Üstə səti samit gəldiyə baxdıqdan sonra d samiti var. Sətə, tə, şətə, tə, xətə. Samit gətə düşdü. Cavabın biri 1, 1. Qələbə olduğu kimi, vətən olduğu kimi, şəkil olduğu kimi, təbrik olduğu kimi, turistlər yenə səti özünə sor samit t düşdü. Lüğət olduğu kimi. Dostluq yenə s t. Özünə sor l samit gəldiyinə görə t düşdü. Sərbəstlik yenə sonu s t ilə bitən sözlər özünə sor samit gəldi, t düşdü. O zaman cavabımız olar 1 5 8 9. Hamsında da t düşdü. O cavabımız 19-da oldu B variantı. 20-ci suala baxaq. Cərgələrin birindəki sözlərdə eyni səs müxtəlif hərflərlə ifadə olunmuşdur. Güvən sınaqlarında belə suallarla tez-tez qarşılaşırsınız. Cərgələrdən birindəki sözlərdə eyni səs müxtəlif hərflərlə ifadə olunmuşdur. Baxaq. Demək, itki, bitki, nizi tərəfsə vurur, itki, bitki. Burada məsələn, iki g səsi, altında da elə iki ki sabit. Yəni eyni səs, eyni hərif. Bizə lazımdır eyni səs, müxtəlif hərfi olsun. Əm, demək, var, var fərqlənmədi bu heç. C-yə baxaq, rəks k-dır. Rəks necə tələffüz olunur? Ə, demək, rəksdə ki, bax bu q oldu k. K səsi oldu. Bəs buradan yaza bilsən? Aha. Və kadr sözündə də yenə bax bu k yenə oldu k. Kışdır. İndi fikir verin. Rəqsdə də k səsi var, kadrda da k səsi var, eyni səs. Amma rəqsdəki k-nın altındakı hərfi qdır, amma kadrdakı k-nın altındakı hərfi çdır. Demək ki, burada eyni səs, yəni eyni k səsi, amma müxtəlif hərflərlə ifadə olunur. Birinci k səsi q hərfi ilə ifadə olunur, ikinci k səsi ç hərfi ilə ifadə olunur. Demək ki, cavabımız olar C variantı. 91-ci sualla baxaq. Səslərin sayı hərflərin sayından az olsun. Demək ki, səs düşsün. Neftçi yenə də sonu f t ş t ç t h dinə də f t ş t h. Bu samitlə bitən, bu qoşa samitlə bitən sözlərdə samit artıranda t düşür. Deməli, neftçi sözündə özünə sonra ç samiti gəldiyinə görə t düşür. O zaman cavabımız olur A variantı. 22-ci suala baxaq. Adilləşmək sözü ilə bağlı bizdən səhv istəyir. Adilləşmək avzandır. Kənə də iş elədik. Xışdırıq. Uzanma da fərq yaratmır, bir fərq var. Deyil, vurğu sözün son hecasındadır. Mən bayaq dedim, əgər fel təsdiqlidirsə, sonunda maqmək məsəl şəkilçisi varsa, onda vurğu maqməyə düşür. Bəli, adilləşməkdə vurğu əyə düşdü. Sola acaq ona tabi de. A qalın, i incə, ə incə, düzdür. Tabidir. 2 sait uzun tələffüz olunur. Adiləşmək. A 2 sait yox, ilk sait. Bəli, adiləşmək a uzan. İki kim oxudum? Özümü deyirəm harda? Necəsidir burada 2 sait uzanır. Adiləşməkdə a uzandır. Bəli, ilk sait uzun tələffüz olunur. Tərkibində trigent, zengətli sabitinin qarşılıq. Cinin qarşılığı nədir? K. Ağ biz də tələffüsə baxmalıyıq, sait səmit şəfətli olanda. Bizə dedik ki, adiləşmək, xışdırıx, iş ki qalmadır ki. Adama deyirlər burada ki var ki tələffüsdə. Xeyr. E, daha doğrusu, bəli, tələffüsdə. Yazılışa baxmırıq ki, nə olsun, yazılışda ki var. Sait səmit şəfətli olanda tələffüsə baxırıq. Tələffüsdə də ki yoxdur. Demək ki, səhv cavabımız D variantıdır. İki qarışıqlıq mən samit işlənmişdir. Biri l-dir, biri də m. Bu da doğru cavabdır. Davam edək. 23-cü suala baxaq. Bənövşə sözünün fonetik təhlilə bağlı bizdən səhv istəyir. Əvvəl bənövşədə ö düşərdi, daha doğrusu v düşərdi, ö uzanardı. İndi elə bir şey yoxdur. Bənövşə sözü necə yazılırsa elə də deyilir. Heç bir uzanma falan da yoxdur. Və saitlər hamısı açıqdır. Bəli, açıqdır. Ə, sonra saitlərin heç biri uzun tələffüz edilmir. Bəli, v düşmür axı ö uzanır. Sonra yazışa dəyişi fərqlənmir. Bəli, təkimlə dodaqlanan sait yoxdur. Var. Niyə yoxdur ki? Bənəfşa sözündə bəs önədi. Ona görə də səhvimiz oldu D variantı. Çox rahat sualdır. Ümumiyyətlə suallar çətin deyil. E, 24-ə baxaq. Bəhanə. Baxın, bəhanə auzandır. Bu nöqtəni addan sonra qoydu. Amma uzanma deyil, işlə işte, yazılış arasında fərq yaratmır. Və bizdən səhifə istəyir. Qarşıqlığı olan bir sabit var. Baxaq görək. Niyə bir sabit? Axı burada h də qarşıqlığı olmayan simitdir, n də. Demək ki, burada ikisi var. O zaman səhifəmiz olur 24-də. A variantı. B-də deyir ki, alfa onu pozulub düz deyir. Əyncə a qalın. C-də deyir saitlərin hamısı açıqdır. Bəli. Burada qapalı i, u, ü səsi görmürük. İkinci hecanın səsi uzun tələffüz olunur. Bəhanə. Bəli, a uzandır. Vurğu sonuncuya düşür. Bəli, bəhanə. Bəhanə demirsən ki, nə də bəhanə demirsən. Bəhanə. Bəli, vurğu sona düşür. 25-ə baxaq. Şəx şunas Şək sözündəki q, k kimi tələffüs olunur. A deyir ki, sözdəki q samitin qarşılığı k-dır. Hansı q-dan danışırsan? Axı biz tələffüsə baxmalıyıq. Axı tələffüsdə q qalmadı. Biz onu k elədik. Onda səhv cavabımız da variantdır. Deyir sözdəki q samitidir. Hansı q-dan danışırsan? Biz tələffüsə baxırıq. Axı biz tələffüsdə q görmürük. Biz k görürük. 26-ya baxaq. Ötkəm. Sözün ortasında iki samitdir. g kimi tələffüs olunur. Demək ki, ötkəm yazılır, ötkgəm deyilir və bizdən səfi istəyir. Baxaq görək. E, demək, deyir ki, incə saitlərin ahəngi gözlənir. Bəli, öyüncə, əyincə. Yaşı dəyişi fərqlidir. Bəli, çünki biz k-ni gələdik. Vurğu ilk əzadadır. Xeyr, ötkəm cavab, yoxsa ötkəm cavab? Ötkəm, təbii ki, vurğusu ona düşür. O zaman e, səhv cavabımız oldu C variantı. Sonrakı 27. Füzuli yani A ne yana olanda adətən sözdə 2 yerdə uzanma olur. İndi füzuliyane o uzandı, bir də ağlandı. Amma bu demək deyil ki, sözün yazışa deyil, altında fərq var. Uzanma fərq yaratmir. Edə deyir ki, burada bir uzun tərəfsizimlə səait var. Niyə bir, iki uzun? Biri u, biri də a. O zaman səhvimiz oldu, e variantı. Orda ada deyir ki, sözdə həm cingiltili, həmkar samit var. Bəli, f məsələn, qar zə cingiltili və s beşecalı sözü saitlər sayılığı saitləri sayına görə məyənləyir. Bəli, beşecaldır. Yaşa deyişi fərqlənmir. Bəli, uzanma fərq yaratmır. Ahək qanı gözlənmişdir. Gözlənmir. Bəli, çünki ə, məsələn, i incə, ü incə a qalıb. 28-ə baxaq. Məzuniyyət. Ə, məzun sözündən məzuniyyət. Demək ki, ə, qoşa yının biri düşür tələffüzdə və məzuniyyət əvuzandı, yının biri düşdü. İndi saitlərin bir uzun tələffüsü olunur. Bəli, ə uzanır. Sözdəki dörd samitin qarşılığı vardır. Baxaq, biri m, e, yox, əslafla qarşılığı vardır deyir. Z, s, z-nin qarşılığı var. E, y-nin qarşılığı iş, t-nin də qarşılığıdır, amma üçünün qarşılığı var. Axı samit səhpət olanda sait səhpət olanda tələffüsə baxmalıyıq. Axı y-nin biri düşdü, hə? Onda niyə dördünün qarşılığı olsun ki, üçünün e, y-nin biri getdi aldı bir y, sonra bir z, bir də t. O zaman 4 samitin qarşılığı var. Səftdir, 3 samitin qarşılığı var. Cavabımız olur B variantı. 28-ci sualdır. 29-a baxaq. Demək, zəhmli necə tərəfsə olunur? Zəhimli xına mın arasına y y Deyək ki, üç hecalı tərkibində incə sait var. Baxın, axı biz hecanı tapanda yazılışa baxmalıyıq. Vurğududu, heca da, ahəc qanunu, bunları tapanda yazılışa baxmalıyıq. Zəhimli kimi tələffüz olunur, amma yazılışda zəhimli və yazılışda neçə sait görürük? 2 sait. Bəs niyə bu üç hecalı olsun ki? Bu 2 hecalı sözdür. Ona görə hansı üç hecalıdan danışır? Demək ki, səhv cavabımız A variantı. Çünki hecəni tapanda yazılışa baxırıq. Yazılışda biz 2 sait görürük. 2 sait görsə demək ki, 2 hecəlidir. 30. Qayalıq və çiçəklilik sözlərinin faydə kisətləri ilə bağlı səfi tap. Baxaq. Qayalıq necə tələffüz olunur? Qayalıq. Çiçəklilik necə tələffüz olunur? Çiçəkdəki k iş, çiçək, çiçəklilik. Axırdakı k da iş yeri. Yəni çiçəklilikdə 2 ki var, ikisi də iş kimi tələffüz olunur. Bizə nə deyir? Deyir ki, səhv tap. Birinci sözdə qalın, ikinci sözdə incə səaitləri nahəngi var. Düz deyir. Qayalıqda hamısı qalındır, şəhərlikdə incə səaittir. Hər iki sözdə ahəng qanunu var. İkisində də uzun tələffüzonda səait yoxdur. Düz deyir. Heç birində uzanma yoxdur. Hər ikisinin yalışa tələffüz arasında fərq yoxdur. Necə fərq yoxdur? Qayalıqda x, şəhərlikdə də iki fərq var. Fərq var axı. Demək ki, səhv cavabımız oldu C variantı. Hər söz üç hərfdür. Yazılışa baxaq. Qayalıq, çiçəkli, bu da düzdür. İkin, i̇kisində də yalnız bir samitin qarşılığı yoxdur. Qayalıqda l-nin qarşılığı yoxdur. Çiçəkliqdə də hedə l-nin qarşılığı yoxdur. Bu da doğrudur. 31. Tapmaca. Necə tələffüz olunur olduğu kimi tapmaca. Cətmək ismidir və ə, bizdən düzgün isteyir. 2 qar, 2 cin yıldı samit var t çar p çar mo cincil t izincilə. Axtapmacanın deyişinə yaxşı fərqlənmir tapmaca olduğu kimi. Düz deyil, 2 çar 2 cincil t var. O zaman cavabımız oldu A variantı. B də deyil, yaxşı deyiş fərqlənir. Xeyr, 2 çar sabit var, t-dir, p-dir, 2 çar sabit var. Ç çar sabiti tapmaca ça, demirsən ki burda. Bu da səhvdir. Vurğu sözün ilk hecasındadır. Xeyr tapmaca sona düşür. Tapmaca demirsən ki, tapmaca sona düşür. 32-ci suala baxaq. Hansı sözdə səs və hərflərin sayı bərabərdir? Təəccübdə ğ-nin biri düşür, eynizli qoşa səadət sözüdür. Neftçidə t düşür, çünki özünə sonra sabit gəlir. Deməli, vəsaitdə y girir, xayində y girir, amma aktual olduğu kimi tələffüz olunur. Bəyəxtə dedik aktual, memuar, kirayə, itayət, bərayət, fəal, şücaət, nə bilim, diyət. Bunlar necə yazılırsa, olduğu kimi də tələffüz olunur. Və 32-də cavabımız olar D variantı. 33-ə baxaq. Hansı sözdə səs hərfləri sayı bərabərdir? Baxaq. Dostluqda özünə xüsusi sabit gəldiyinə görə t düşür, sətə məsələsi. Ə, sonra rübayidə yəcir dialoqda yerə girir, təəssüfdə ən biri düşür. Bəyəqdə deyə aktual memuar, qirayət, bərayət, itayət, fəal, şücayət, şücayət olduğu üçün tələffüz olunur. Nəyə girir? Nə bir şey olduğu kimi. O zaman 33-də cavabımız oldu B variantı. 34. Hansı sözdə saatların sayı hərflərin sayına bərabərdir? Demək, bəşəriyyət Qəşəş sözündə beş əriyət kök və şəkilçilə yarə bilər. Təbii ki, tələffüzdə iyyət şəklində y düşə və bu zaman səslərin sayı hərflərin sayından az olur. Cavabımız olar 34-də A variantı. Sual sözü olduğu kimi orada tələffüz olunur, məşhur olduğu kimi, təkli olduğu kimi, dövrəl olduğu kimi. 35. Səslərin sayı hərflərin sayından azdır. Demək ki, səs düşmə baş verir. Dəhşətdə yoxdur, dövrədə yoxdur, rəisdə y girir əksinə səsi artırır. Müayinə olduğu kimi tələffüz olunur. Təzə qaydaya görə və burada e variantında əli açıq yazılır, əlaçıq, əlaçıq i düşür. Və qıta xol. O zaman cavabımız 35-də olar, e variantı. Səs səsi azaltdı. 36. Mətbə, encizli qoşa səslə sözdür. Tələffüzdə biri düşər, biri uzanar. Demək ki, mətbə sözündə əlinin biri düşər, digəri uzanar. Deyir ki, Dərsdə dəyişi fərqlidir. Bəli, əlin biri düşdü, fərqlidir. 3 eyni sait səsi var. Yox, bu 3 dənə əyni nəzərdə tutur. Axı tərəfsə baxma, niyə sait çöpət onda. Tərəfsdə əlin biri düşdü. Onda deyək ki, 2 eyni sait səsi var. Demək ki, səhv cavabımız 36 oldu. B variantı. 27 məşğulluq sözü ilə bağlı məşğul sözünə məşğulluq kök və şəkilçiyə bildiyimizə görə iyyət şəklində y-nın biri düşər və söz çar samitlə bitir, bəli t çardı. Yazışa deyişi fərqlidir, bəli y-nın biri düşdü. Vurğu 4-cü heca üzərindədir. Sonu at ət ilə olan sözlərdə vurğu at ətə düşür. Məşğulliyətdə ət var. Deməli sona düşür, atə düşür. Bu da düzdür. 4-cü hecadadır. 2 açıq, 2 qapalı sait var. Ə ilə ə açıqdır, u ilə də i qapalıdır. Bu da düz oldu. Və 5 cingiltiri samit var. Yox, y-nın biri düşdü axı, 5 qalmadaxı. Buna görə də 37-də səhv cavabımız E variantı. Tərəfsdə yanın birigət də axı hardan 5 olsun, 5-dən götür. 38. Meşəlik sözünün fonetik təhlilə bağlı səhfi tap. Deyək ki, yazılı tələffüz fərqlənir. Meşəlik iki iş oldu, düz deyir. Vurğu çarş sabitlə başlayan hecedadır. Hecəyə bölək: me-şə-lik. Burada iki asanlıqdan başlanacaq şə hecası, amma meşəlik demirik ki, meşəlik məşəlik ana düşdü sona düşdü. Ona görə də vurğu kərsalıdə başlayan heçsizə deyil. Cingiltin samitlə başlayır. Dik hecasındadır. 38-də cavabımız oldu B variantı. Və 39-la izah edək, bitirək. İnşallah ki, növbəti videolarda davamını da izah edərəm. Videonu bəyəndinizsə kanalıma abunə olmağı unutmayın, like etməyi unutmayın. Və sonuncu suala baxaq, 39-cu suala. Olmaya sözünün fonetik tələffüzü səhifə tapaq tələffüzü olur. Old muya A uya keçdi, qapalı saytə keçdi. Axt vağını paham gözlənilib, hamsa qalıq saytlardır, bəli. İki açıq sayt vardır. Deməli, bax bir dəqiqə, iki açıq sayt var. Bəli, biri o, biri A. Deyəsən, bəs işdə orada iki dənə A var axı. Biz tələffüzə baxmalıq. Axı olmaya yox, old muya kimi tələffüz olunmur. Onda elə iki dənə açıq sayt qalır. Biri o, biri A. Vurğu sözün son hecasının üzərindədir. Olmaya məni anlamırsan, olmaya. Nə olsun, Kəş müharibə olmaya, oya düşür, birinciyə düşür, sona düşür. Onu gərəkdirsən ki, Kəş müharibə olmaya. Yoxsa olmaya məni başa düşmürsən, xeyr, sona düşə bilməz, vurğu odadır. Cavabımız oldu 39-cu sualda C variantı. Belə Bu qədər. Sağ olun, sağlamlıqla qalın.